Yuxuda papaq görmək sağlam və xoşbəxt olmaq şəklində şərh olunur. Yuxu görən şəxs bir çox uğura imza atacaq və hər bir çətinliyin öhdəsindən gələcəyi mənasına gəlir. Yuxu sahibinin ətrafındakı insanlara da faydası toxunan, güclü, arxası möhkəm, səxavətli və əliaçıq insan olması kimi yozulur. Yuxuda papaq görmək bilikli, ağıllı, mədəniyyətli, adından həmişə yaxşı mənada bəhs edilən, hamı tərəfindən sevilən, hörmət edilən və baş üstündə daşınan adamı göstərir. Bu insan hamıya mütləq kiçik də olsa fayda vermiş şəxs olduğu üçün sevənləri, qoruyub saxlayanları və dua oxuyanları heç də az hesab edilə bilməz. Çox sevildiyindən ötürü kimsənin özünə ən kiçik bir söz belə deməsi düzgün hesab edilmir və kiminsə artıq yersiz söz deməyə qəbul edilməz bir haldır. Yuxuda papaq itirmək pis hadisələrə işarə edər. Yuxu sahibi çətin vəziyyətdə qalacaq, büdcəsində böyük bir açıq meydana gələcək və maddi mənada böyük çətinlik yaşayacaq deməkdir. Yuxuda papaq hədiyə almaq qismət deməkdir. Yuxu sahibi birinin vasitəsilə böyük bir qismətə qoyulacaq deməkdir. Yuxuda şapka hədiyə aldığını görən adam üçün bir də gözəl və sürpriz bir xəbər alıb, çox xoşbəxt olacağı şəklində şərh edilir. Yuxuda qara papaq görmək xoş söhbət tanıdığa, dostlarla birlikdə əylənməyə, xoşbəxtliyə, bol hərəkətə, dostlarla söhbətə, qarışıqlıqdan uzaq qalacağına, böyük mərtəbəyə çatacağına, eşq həyatında müvəffəqiyyətə, faydalı işlərlə məşğul olacağına, sakit bir həyat sürəcəyinə dəlalət edər. Bunlarla birlikdə maddi çətinliyə, xoşa gəlməz vəziyyətə gəlməyə, sağlamlığın itiriləcəyinə, maddi çətinliyə düşəcəyinizə yozulmaqdadır. Yuxuda bahalı papaq görmək o deməkdir ki, siz məşhur və xoşbəxt olacaqsınız. Əgər köhnə və geyinilmiş papaq görsəniz, siz öz mülkiyyətinizi başqalarına verməli olacaqsınız. Yuxuda papaq geymək yuxu sahibinin başında dönən gözəl və xeyirli işlərdir. Yuxu sahibi böyük bir fürsət əldə edəcək. Bu sayədə əlinin darlıqdan xilas olacağı qədər qazanca çatacaq. Nemət çətinliyindən də xilas olacaq deyə ifadə edilir.